بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، necə bilirsiniz, günahların insan üçün zərərləri çoxdur və bu məsələ haqqında geniş danışılıb və bu məsələni İbn Qayyim rahimehullah öz kitablarında, xüsusən Əd-Dəu və Dəva adlı kitabında geniş danışır, yəni günahların zərərlərindən. Lakin bir məfsədəsini, yəni günahın bir məfsədəsini, zərərini qeyd edəcəm. Bunu Şeyxülislam Əbu'l-Abbas Əhməd İbn Əbdülhəlim İbn Teymiyyə rahimehullah öz fətavasında qeyd edir. Bu faydalı olduğu üçün istədim sizlərə çatdırım. Ola bilsin Allah subhanahu və tealə eşidənlər üçün faydalı etsin. Deməli, İbn Teymə rahim Allah buyurur ki, Ənnə minəz-zunubi mə yəkunu səbəbən lixafai əl-ilmin nafiə əv bə'dihi. Günahlardan eləsi var ki, səbəb olur. Diqqətlə qulasın. Nəyə? Günahlardan eləsi var ki, səbəb olur faydalı elmin səndən gizli qalmasına. Faydalı elm. Və bilirsiniz, var əl-ilm, nafi, faydalı elm var, faydasız elm. Həmin bu faydalı elmin səndən xafa, yəni gizli qalmasına səbəbdir. Nə? Günahlar. Bəl yəkunu səbəbən linisyani mə əlim. Əksinə, hətta həmin o günah səbəbdir bildiyin şeyləri unutmağa. Subhanallah. Deməli, günahlar səbəb olur, insan bildiyini unudur və həmçinin səbəb olur, faydalı elm səndən gizli qalır. Və Allah subhanahu və təala istəyirəm ki, faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.